Həftə ərzində döyüş və ictimai siyasi hazırlıqda yüksək nəticələr qazanmış əsgərlərin tarixi yerlərə və müzeylərə gəzintisi təşkil olunub. Nümunəvi xidmətlərinə görə fərqlənən əsgərlər Heydər Əliyev və Dövlət Bayrağı müzeylərini ziyarət ediblər. Tarixi eksponatlarla yaxından tanış olan əsgərlərimiz ulu öndərimizə, bayrağımıza, dövlətimizə, dövlətçiliyimizə olan sonsuz sevgilərini ifadə edir, vətənimizin müdafiəsində ayıq-sayıq dayanırlar.